Nağdsız hesablaşmalar haqqında qanun layihəsində bir sıra ödəmələrin nağdsız qaydada həyata keçirilməsini nəzərdə tutan dəyişikliklər təklif edilir. Layihəyə əsasən nağdsız ödəmələrlə bağlı yeni limitlər müəyyənləşdirilib. Belə ki, pərakəndə satış qaydasında təqdim edilən malların satışı üzrə bir əməliyyat çərçivəsində 4000 manata qədər nağd ödəniş aparmaq olacaq. Eləcə də tibb müəssisələrində tibbi xidmətlər üzrə bir əməliyyat çərçivəsində 500 manatdan artıq olan ödənişlər də nağdsız ödənişlərə cəlb olunacaq. Eləcə də yalnız 10.000 manata dək məbləğində iri məişət avadanlıqları, mebel və ya elektron avadanlıqların alışı nəqd qaydada aparılacaq. Salonlarda satılan avtomobillərin isə tamamilə nağdsız qaydada ticarət olunması təklif olunur. Məqsəd, kölgə iqtisadiyyatı ilə mübarizə, ölkə ərazisində mülki dövriyyənin iştirakçıları arasında aparılan əməliyyat və hesablaşmaların şəffaflığını təmin etmək, nağd pul hesablaşmalarının nağdsız hesablaşmalarla əvəzlənməsinə nail olmaq, habelə istehlakçıların hüquqlarını müdafiəsini həyata keçirməkdir. Burada dövlətin qazanacağı əsas faydalar ondan ibarətdir ki, xüsusən də lüks bahalı məhsullar, lüks məhsullar, dəyəri əhəmiyyətli olan məhsulların satışında vergidən yayınma riski aradan qalxsın. Yəni bunlar məcburi sürətdə bu məhsulların alışı zamanı ödənişlər nəqdsiz formada olacağına görə avtomatik olaraq bunların vergidən yayınma riski də aradan qalxır. Yəni bu həm də şəffaflığın artırılmasıdır. Sözsüz ki, yeni limitlər insanların ticari davranışına təsirsiz ötüşməyəcək, lakin əhalinin bundan kütləvi əziyyət çəkəcəyi də gözlənilmir. Çünki yeni qaydalar əsasən bahalı və ya lüks məhsulların nəqdsiz ödənişini tələb edəcək. Amma bu heç də o demək deyil ki, nəqd limitdən artıq alış-veriş etmək istəyənlərin bank kartında mütləq iri məbləğdə vəsaitin olması tələb olunacaq. Qanunda nəqdsiz hesablaşmaların bir neçə forması nəzərdə tutulub ki, bu bank hesabından bank hesabına, kartlardan ödəniş və yaxud da ödəniş terminalları vasitəsilə ödəniş və yaxud da nəqd qaydada satıcının bank hesabına qoyma. Yəni baxanda həm ödənişlərin xarakterinə baxanda bu çoxluq insan, cəmiyyətin böyük hissəsinin demək olar ki, heç bir davranışında, həyatında ciddi çətinlik yaratmayacaq. Ancaq eyni zamanda da yenə də cəmiyyət üçün ümumi faydalı ola biləcək şəffaflığın artırılması, vergilərin daha düzgün hesablanması və ödənilməsi və eyni zamanda maliyyə sektoru üçün əlavə likvidlik baxımından əhəmiyyətlidir. Nağdsız hesablaşmaların iqtisadi dövriyyədə xüsusi çəkisinin artması sosial sektorun maliyyələşdirilməsi ilə bağlı əlavə mənbələr yaradır. Eyni zamanda hazırda ölkə ərazisində pərakəndə ticarət sahəsi üzrə alınmış mallara görə ödənilmiş ƏDV-nin qaytarılması sisteminin tətbiq edildiyi nəzərə alınarsa, təklif olunan dəyişikliklər istehlakçılara qaytarılan ƏDV məbləğlərinin artmasına da müsbət təsir edəcək. Eləcə də qanunvericiliyə təklif olunan dəyişikliyə əsasən 2022-ci il 1 yanvardan etibarən tibbi xidmətləri əldə edən istehlakçılar belə xidmətlərə görə ödənilmiş məbləğlərə görə ƏDV-nin geri qaytarılması hüququndan istifadə edə biləcəklər. Əli Rızayev, Sehraj Azadoğlu, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri.